Salam, hər vaxtınız xeyir olsun. Satışahı yeni bir həyət evi çıxıb, ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində 2 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Qazı, suyu, işığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 95 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Bura evin balkonu. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3.40-dır. Sənəd torpağın çıxarışı da evə də çıxarış almaq olar. Sağda mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci otaq. Üçüncü yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Evin qiyməti 95 min manat. Real alıcıya endirim mümkündür. Sənəd torpağın çıxarışıdır, evə də çıxarış olmaq olar.